1900-cü il Bakının düşmən qüvvələrdən azad edilər Eyvətənimizin əbədi paytaxtı elan olunması tarixi ilə bağlı Gəncədən də maraqlı reportajımız var. Bu hadisələrin əsas qəhrəmanı olan Türk komandanı Nuru Paşanın indiyə dək yayımlanan bəzi fotoşəkilləri sən demə yanlış imiş. Yəni həmin şəkildəki adam Nuru Paşa yox, onun silahdaşlarından biri imiş. İlk dəfə olaraq məhz ana xəbərin tamaşaçıları Gəncədəki Cümhuriyyət Muzeyinə Türkiyədən göndərilən Nuru Paşanın əsl fotosunu görəcəklər. Biz Gəncədə yerləşən Azərbaycan Cumhuriyyəti Muzeyindəyik. 1918-ci ildə Azərbaycan Cumhuriyyətinin yaradılması üzrə ilk addımlar da buradan atılıb. Həmçinin 1918-ci ilin 15-ci sentyabrında Bakını düşməndən azad edən Azərbaycan ordusunun ilk hissələrinin yaradılması prosesi də buradan başlayıb. Gəncə şəhərində Azərbaycan Cumhuriyyətinin ilk iqamətgahı olan binada yerləşən bu muzeydə 1918-ci ildə Şərqdə ilk demokratik dövlətimizin qurulması ilə bağlı şərəfli tarixi özündə əks etdirən yüzlərlə eksponat qorunur. İstər o dövrdə Azərbaycan dövlətçiliyinin formalaşdırılması, istər də ordumuzun ilk hissələrinin yaradılması ilə bağlı əməli tədbirlər məhz bu məkanda gerçəkləşdirilib. Muzeydə yeni bir eksponat, böyüdülmüş bu fotoşəkil diqqəti daha çox çəkir. Bu, komandan Nuru Paşanın Türkiyəyə döndükdən sonraki dövrlərə aid şəkildir. Nə qədər qəribə olsa da deməli ki, indi də Nuru Paşanın şəkilləri kimi təqdim olunan fotolar sənə və başqa bir şəxsə aid olub. Sevimli Space televiziyasının tamaşaçıları bu zəfər bayramı günündə ilk dəfə olaraq Nuru Paşanın əsl fotoşəklini görəcək və bu yanlışlığın tarixçəsini eşidəcəklər. Biz indi nə qədər Nuru Paşanın şəklini illərdir sərgiləyirik və bizim muzeyin şəkilləri Nuru Paşanın nəvəsinə göndərilib. Və Arzu xanım şəkilə baxanda deyib ki, bu mənim babam deyil. Bu, babamın ən yaxın silahdaşlarından olan Cəmil bəyin şəklidir. Ona görə də Arzu xanım Bingöl Sönməz professor tərəfindən bizə bu şəklin göndərilməsini xahiş edibdir. Və bu şəkil Türkiyənin baş konsolosluğu tərəfindən 2016-cı ilin əvvəllərində bizim muzeyə hədiyə olaraq göndərildi və bildirdilər ki, biz həqiqi Nuru Paşanı sərgiləməliyik və hamıya həqiqi Nuru Paşanın özünü göstərməliyik. 1918-ci ilin iyun ayında Qafqaz İslam Ordusu adlanan hərbi qüvvə ilə Gəncəyə gələn Nuru Paşa, müvəqqəti paytaxt kimi burada fəaliyyət göstərən Azərbaycan hökuməti ilə birgə tədbirlər nəticəsində ilk dövlətin bir millətin oğullarından ibarət ordu hissələri qurdular və məhz həmin oğullar bir neçə aydan sonra Bakını daşınaq və istiqlalımızı gözü götürməyən digər düşmən qüvvələrdən təmizləyərək onu Azərbaycanın əbədi paytaxtı elan etdilər. Zakir Muradov, Nazim Quliyev, Fərqanə Səfər, Space Gəncə.